Hər kəsə salam. Bu dərsimizdə biz Python-da fayllar üzərində işləməyi öyrənəcəyik. Fayl üzərində işləmək dedikdə yazma, oxuma, faylı yaratma və onu silmə bulardan bəhs edirəm. Bizim faylımız test.txt faylı olacaq. Yəni txt faylı text faylı deməkdir. O faylla işləyəcək. İnisə keçək işləməyə. Bir də burada bunu göstərim. Burdakı yorum sətrində və ya da deyək şəhər blokunda olan link Bu vaxt o URL ünvan hansını birini istəsiz deyə bilərsiz. O bizim faylımızın yerləşdiyi yerdir. Yəni bizim faylımıza göstərir. E, burada faylla işləmək üçün fail, hansı fayl olduğunu biz göstərməliyik. İndi isə keçək dərsə. E, Dansu praktiki yazmağa. Mən F adlı bir dəyişən yaradıram yəni faylın efi. Bu dəyişə nəyə görə yaradıram? Çünki mən indi ə, bu faylı oxuyanda əldə etdiyim məlumatları müəyyən bir dəy dəyərləri müəyyən bir dəyişəndə saxlamaalıyam. Bunun üçün bir dəyişən yaratmalıyam. Daha sonra open adlı bir metodu istifadə edirik. İçərisində ə, içərisində linkimizi qeyd eləyəcək. Bu linki burdan götürək. və linkimiz deyir yaxdı URL deyə onu bu tip ə, dırnaq xərisi içərisinə yazmalıyıq. Vergül qoyduqdan sonra burada biz rejiminə qeyd etməliyik. Yəni hansı rejimdə işləyəcəyik? Mən burada R yazıram. R yəni ə, oxuma rejimində, read mənasında gəlir, read-in ə, baş hərfindir. İndi isə keçək bu oxumadan əldə etdiyimiz məlumatları print etməyə burada da mən F-i hazırlıram, proqramı işə salıram. Burada belə bir error mesajı ilə qarşılaşıram. Bu error mesajının qarşılaşma səbəbi bizim verdiyimiz URL-də olan problemdir. URL-dəki problemdir. Baxın, bu slash işarəsidir. Yə bu slash işarəsi səbəbindən biz error mesajı ilə qarşılaşırıq. Və sonra nə edə bilərik? Bu şəkildə boşluq da qoysaq yenə tanımayacaq. Bu səbəbdən ya siz gələcəksiz hər bir slash-ın qabağına bir dənə də əlavə edəcəksiz bu şəkildə. Baxın, yenə işləmir. Ona görə məcbur sus hamsını da eləməyə. Bu şəkildə olanda artıq işləyəcək və bizə belə bir məlumatı artıq verəcək. Bu F-nin içərisində olan məlumatlardır. İndi ora da toxunacağam. Və yaxud da siz bu URL-i bu şəkildə vermək istəməsazs, tərs ə, slash, dostu digər slash işarəsi, yəni bu şəkildə ə e, necədir? Sağa maili olan slash işarəsini istifadə edə bilərsiniz. Bundan bir dənə yazmağınız kifayət edir. Yə, bu şəkildə remix eləsəz də, baxın, düz işləyir. Yəni göstərir, amma təbii ki, belə remix of halda saxlamaq yaxşı deyil. Bu cür hamsını da dəyişək və yenə də proqram düzgün şəkildə işləyəcək. Daha sonra mən burada F-in içərisində e, belə bir məlumat olduğunu görürəm. Bu birinci nədir? Birinci mənim bu F-imin tipidir f də, dəyişəninin tipi nədirsə onu göstərir. İkincisi name yazılan hissədə faylımızın adıdır. Vəxtə linki URL-i də belə deyək. O həmin URL-i göstərir. Burada sura gördüyünüz kimi mod var. Hansı ki biz rejim dedik. R rejimindədir. Yəni oxuma rejimindədir. Burada da e encoding-in nə hansı olduğunu göstərir. Bu şəkildə biz bir e məlumat əldə edirik bu faylla bağlı və yaxta belə deyək f-lə bağlı. Bu tipin ə io.text yo .io wrapper yazılıb. Bunu da dəqiq öyrənmək üçün type yazıb f-in type-ını da çap etdirə bilərsiniz. Görəndiniz kimi eyni nəticəni əldə elədik. İndi isə keçək f-un içərisindəki sözü oxumağa. Bunun üçün artıq f. yazdıqdan sonra read deyirik. Yəni oxu. Faylı oxu və içərisinə oxuduqda salam sözü artıq burada görünmüş olur. Və həmin də faylımız, həmin faylımızda bu fayldır. Hətta faylı açım, görəndiniz kimi içərisində salam var bir az sözü artıraq. Sətirdən də keçək. E, nə bilim, alma, armud, belə şeyləri də yazaq. Və bunu yaddaşa verək. Proqramə yəni işi saldıqda, gördüyünüz kimi salam, necəsən, sağ ol, alma, armud. Bunlar hamısı oxunur. Yəni bu rit metodu istifadə etdikdə bütün içərisini oxuya bilirsiz. Bir də red line var. Red line yazdıqda Yalnız ə, sətir olaraq oxuyur problem. Ha, bizdə bir dənə mötərizə çox düşüb. Ə, problem ə, problemi həll elədik. İndi isə keçək nəticəyə. Burada artıq yalnız birinci sətiri biz görmüş oluruq. Digər sətirlər isə artıq burada görünmür. Digər sətirləri görmək üçün bu redline əmrini alt-altıda yaza bilərsiz və yaxud da red lines əmrindən, təkcə belə deyək, metodundan istifadə edə bilərsiniz. Red lines yazdıqda bütün ə, belə deyək ə, sətirləri bir massiv şəklində sizə geri qaytarır. Ə, bu şəkildə də siz bu bütün sətirləri oxuya bilərsiniz və yaxud da bunun əvəzinə ə, bir neçə dəfə alt-alta bu əmri verə bilərsiniz. Yəni bu şəkildə də verdikdə sətirləri oxuyursuz, amma burada verəcəyiniz bu print əmri, vaxta belə deyək, F red line əmri sətirin sayı qədər verilməlidir. Yəni az versəzs artıq ə, bu nəticəni almayacaqsınız və ya da dövrə sala bilərsiz. Yəni bu şəkildə istifadə edə bilərsiniz və ya da red lines metodundan da birbaşa istifadə edə bilərsiniz. Bunlar sətir-sətir oxuyan oxumaq üçün istifadə olunurlar. Bu ə, belə deyək, yazına oxumaqla bağlı olan hissəni gördük, öyrəndik. İndi isə keçək biz faylımızın içərisinə yeni bir şey yazmağa yazmaq üçün artıq burdakı mənim rejimi dəyişməliyəm. Write rejiminə keçirəm. Bucu W yazıram. W yazdıqdan sonra biz burada e, belə bir şey yazacağıq. F.write və içərisinə söz yazıram. Məsələn yazıram maşın. Daha sonra proqramı təbii ki, işə salmalıyıq. Və keçək yazımıza baxaq. Gördünüz ki, artıq burada məşin yazılıb, amma bir problem var. Mənim əvvəl burada qeyd elədiyim bütün yazılar silindi. Burada biz W rejimi ilə, yəni write rejimindən istifadə edirik. Write yazdıqda var olan mətnin üzərinə yeni mətnə əlavə, əlavə etmir, üzr istəyirəm, yeni mətnini yazır. Bu da nə deməkdir? Yəni əvvəlki mətn silinir, əvəzində yeni mətn yazılır. Amma mən istəyirəm ki, ə, elə bir şey olmasın, amma ardıcıl yazılsın. Yəni silinmə olmasın. Bunun üçün A rejimindən istifadə edirəm. A rejimində add mənasında işlənir. Burada da e, gəlib e, məsələn yazıram. E, maşın sözümüz var. Bir də alma yazaq məsələn. Və proqramı işə salıram. Burada proqramı işə salmaq vacibdir. İndi isə keçək e, baxaq. Halbuki proqram işə salmışdıq. Bir dəqiqə. E, bağlayaq. Bəli. E, bu da bizim yeni nəticəmizdir. Burada e, belə bir şey oldu. Nə qədər biz bayaq görmədik. Biz bu sənədi yeniləməli olduq. Ümumiyyətlə biz e, proqramda bu tip bir faylı açdıqda bu printdə burdan siləy. Bu tip bir faylı açdıqda e, bağlamaq da lazımdır. Bunun üçün də f.close deyirik. Close artıq bizim faylımızı bağlayır ə e, faylın bağ bağlanması ümumiyyətlə tövsiyə olunandır və önəmli bir şeydir. E, burada da bu dəyişiklikləri görmək üçün yenidən səhifəni açmaq məcburiyyətində qalırıq. Faylın bağlanması da, ümumiyyətlə e, vacib bir şeydir və bunu siz mütləq sürətlə, əgər fayl üzərində işləyirsinizsə, mütləq sürətlə bundan istifadə eləyin. E, bu olmadığı təqdirdə bir sıra xətalara yol aça bilər. Bu da bizim ə, oxuma rejimi ilə, ə, daha doğrusu yazma rejimi ilə bağlı olan hissəmiz idi. Daha sonra biz bir fayl yaratmaq istəyiriksə nə eləməliyik? Bunun üçün X-dən istifadə edirik. X-dən istifadə edib, bəli, biz burada faylın adını dəyişəcəyik çünki test faylı var. Ya da bizincə işə salaq. Və bu error mesajını görək. Bu error mesajını görməyimizin səbəbi artıq bu tip bir faylın mövcud oldu, o, olmasıdır. Yəni belə bir fayl var, məsələn, eyni adlı faylı yarada bilmirsən. Bunun üçün gəlib bura məsəl üçün test1 yazacam. Proqramı işə salacam. Artıq error mesajı ilə qarşılaşmıram, çünki həqiqətən də mənim bu papkamda baxın, artıq test1im yaranmış oldu. Hətta gəlin test2-ni də yaradaq. Yəni sadəcə ad e, fərqli olmalıdır. Ad fərqli olduğu müddət e, sizdə yeni sənədlər yaradılır. Baxın, test 2-nimiz də yaradıldı. Bu şəkildə də siz fayllar yarada bilərsiniz. W ilə də fayl yaratmaq mümkündür. Baxın, mən bura 3 yazıram. Proqramı işə saldım və gəlib papkama baxıram. Test 3 də mövcuddur. Amma bu W-nun fərqi var. Məsələn, mən test 2 yazsam bu proqramı işə salsam mən error mesajını verməyəcək və burada da test ikimiz zətn mövcud idi. Bu error mesajının verilməməsinin səbəbi nədir? Çünki write-ın əsas məqsədi yeni bir fayl yaratmaq yox, ona bir yazı yazmaqdır. Amma əlavə olaraq belə bir özəllik də var ki, əgər fayl yoxdursa, o faylı əvvəlcə yaradır. Yəni yaradırsan, sonra da istədiyin nə, belə deyək, içünə nə yazmaq istəyirsənsə, ona əlavə olaraq da yazdıracaq. Yəni v-dən də siz istifadə edərək ya yeni bir fayl yaradacaqsınız. Tək fərqi odur ki, error mesajı ilə qarşılaşmırsınız. Daha sonra biz faylı yaratmağı, oxumağı, bunların ümumiyyətlə gördüyü, öyrəndiyi, yazmağı da bildik, qaldı silmək. Fayla silmək üçün artıq biz bir kitabxanadan istifadə etməliyik. Bu kitabxanamızın adı os kitabxanasıdır. Onu import edərək öz layihəmizi əlavə edirik. Daha sonra bizim os. yazıb remove adlı bir metodumuz var. Bu metod daxilində artıq biz URL verdikdə həmin URL-ə aid olan e, belə deyək sənədi, unvana aid olan sənədi silir. Yəni proqramı işə saldıqda e, biz test 2-ni e, silmək istədim, amma test 2 desən burada qaldı. Bəli, test 2 burada qaldı. Görək harda xəta eləmişik. E, bizim əslində biz burada xəta etməmişik, şey, sadəcə bunu silmədiyimiz üçün e, baxın. Biz burada test 2-ni silirəyik, altdan yenidən test 2-ni yaratmış oluruq. Bu səbəbdən orada bizim faylımız silinmədi. Yəni bunu silmək lazımdır. F-close-da burdan silməliyik və proqramı işə salıram. Artıq belə bir e, mesajla qarşılaşıram. Gəlin baxaq, görək artıq test 2 yoxdur. Test 2-imiz yoxdur. Test 3 yazacam, proqramı işə salacağam ə error mesajı vermir çünki test üçün var idi və artıq test üçün yoxdur. Əgər test üçün bir də iş əsasında yani test üçün sildisə, bu zaman mənə error mesajı vermiş olacaq. Bu error mesajının verilməməsi üçün mən əvvəlcə o faylın mövcud olub-olmadığını da yoxlaya bilərəm. Əgər mövcuddusa silər. Bu mövcudluğu yoxlamaq üçün də if yazırıq. Daha sonra os.path.exists və burada biz URL veririk. Əgər bu URL mövcuddsa, nə edəcək? Remove eləcək, yəni siləcək bu əmri də buradan. Gətirək. Gələk yapışdıraq bura. Bir də else halını verək. Else halında da yazsın ki, ə, belə dırnaq xərsətdən çıxdı. Belə fayl yoxdur. Bu zaman artıq error mesajını almırıq. Gördünüz ki öz bildirişimizi görürük. Bizdə papkada bir fayl varmı? Var. Test1 var. Gəlin onu da silək. Burda test1 yazaq. Bu silmələdə də test1 yazaq. Bu halda da gəlin burada bir bildiriş də çıxardaq ekrana. Print file silindi. Və proqramı işə salırıq. Proqram işə saldıqda artıq faylın silindiyini də görmüş oldu. Bu şəkildə də siz fayllarınızı silə bilərsiniz. Bu dərsimiz bu qədər idi. Əgər başa düşmədiyiniz bir ə, nüans varsa, şərhlərdə mütləq sürətlə bildirərsiz. Növbəti dərslərdə görüşərik. Hələlik.